Böyük Azərbaycan Partiyasının Azərbaycan Xalq Hərəkatının istefa verməsindən sonra Əli İnsanovla bir təşkilata birləşəcəyi ilə bağlı iddialar səsləndirilir. Böyük Azərbaycan Partiyasının sədri Elşad Musayev Kanal 13 açıqlamasında bildirib ki, bu fikirlər dezinformasiyadır. Biz öz partiyamızın güclənməsi üçün təşkilatlanma işlərini sürətləndirmişik. Yaxın dönəmlərdə Azərbaycan əsas siyasi qüvvələrindən biri olacaq. Böyük Azərbaycan Partiyası Azərbaycan Xalq Hərəkatından istefa verdi. Daha sonra adı Əli İnsanovla birlikdə təşkilat yaratmaqda hallandı. Ümumiyyətlə nə baş verir? Baş vermir. Bir hər şeydən əvvəl həm sizi salamlayıram, həm bizim izləyicilərimizi salamlayıram. Belə bir qeyri-adi heç nə baş vermir. Bu siyasi proseslərdir. Siyasi proseslərdə müəyyən addımlar atılır. Müəyyən qədər irəli getmək olur, yeri gəlində müəyyən qədər geri çəkilmələr olur. Xalq hərəkatınla bağlı mənim mövqeyim belə olub ki, əvvəlcədən prosesin içində olmuşuq biz. Xalq hərəkatının qurulmasında, formalaşmasında mən də iştirak eləmişəm, Böyük Azərbaycan Partiyası da iştirak edib. Müəyyən müddət yol getmişik, ondan sonra təbii ki, müəyyən təzyiqlər, təqiblər gözlənilirdi. Və xalq hərəkatına qarşı da bir təzyiq oldu. Hakimiyyət bu hərəkatı parçalamaq niyyətini ortaya qoydu və hərəkatı parçaladı. Eyni zamanda müəyyən tərəflər arasında xoşa gəlmiş hadisələr də baş verdi və o prosesin davam edəcəyi siqnallar da göründü. Mən də açıq bəyan elədim ki, əgər təşkilat bir yerdədirsə də, mən bu prosesdə iştirak edəcəm. Yox, parçalanma olacaqsa və parçalanmanın qarşısını almaq şəxsən mənim, Elşad Musayevin gücü çatmayacaqsa, mən heç bir tərəfdə olmayacağım. Eyni zamanda söyüş, təhqir olan yerdə də, bir çikab olan yerdə və yaxud qaranlıq hər hansı bir nəsə varsa da, orada da mən olmayacağım. Ona görə də mən istifa verdim və hesab edirəm ki, xalq hərəkatının mənim anlamımda elə bir perspektivi qalmadı. Amma müəyyən bizim dostlarımız var ki, o adamlar belə hesab edir ki, bu hərəkat, yəni o sağda olsun, solda olsun bir perspektivi var. Buna gedirlər, bu yolda da onlara uğur olsun. Yəni qeyri-adi heç nə yoxdur. O ki, qaldı partiya yaratmaq məsələsində, mənim özüm partiyanın sədriyəm. Qeydiyyatdan, dövlət qeydiyyatından keçmiş bir partiyadır, Böyük Azərbaycan Partiyasıdır. Bunu sədriyəm, hansısa yeni partiya yaradılmasında mən iştirak eləmirəm. Ona görə mənim adım müxtəlif səpkilərdə deməli çəkilib. Bu da təbii bir şeydir. Əli İnsanovla bağlı onu deyə bilərəm ki, Əli İnsanovun konkret hansı mövqüdə olacağını mən dəqiq bilmirəm. Nə fikirləşir, siyasi təşkilat qurulmasında iştirak edəcək, eləməyəcək, bu barədə bizim söhbətlərimiz olmayıb. Dəqiq bilmirəm əlim nə fikirləşir. Ona görə hər bir insanın, o cümlədən Əli İnsanovda müəyyən addımlar atma hüququ var. O addımlardan istifadə edə bilər. Amma Böyük Azərbaycan Partiyası var və mənim da hər hansı yenidən hansısa bir partiya qurulmasında iştirakım gözlənilmir. Sadəcə bizim əsas məqsədimiz Böyük Azərbaycan Partiyasını yenidən formalaşdırmaqdır, yenidən gücləndirməkdir. Ona görə bu istiqamətdə addımlar atırıq. Böyük Azərbaycan Partiyasının rəhbər strukturları toparlandı. Qərar verdik ki, hələlik tək başına Böyük Azərbaycan Partiyasını gücləndirək. Ona görə rayonlara səfərlərimiz olur, təşkilatı strukturlarımıza yenidən baxırıq, yenidən formalaşırıq, harada təşkilatlarımız yoxdur. Bu istiqamətdə işlər görürük və mən hesab edirəm ki, bizim planımız belədir. Növbəti ilə təqribən bir il müddətinə Azərbaycan siyasi səhnəsində çox iddialı sürətdə deyirəm, güclü, yenidən bir formalaşmış partiyanın olmasına biz çalışacaq və inanıram ki, bu istiqamətdə işlərimiz uğurla gedir və biz istədiyimizə nail olacaq. Sizin fikriniz ölkədə baş verən ictimai siyasi proseslərə gənclərin mövqeyi necədir? Təəssüflər olsun ki, gənclərin mövqeyi şəxsən mənim istədiyim kimi deyil. Mən Azərbaycan gəncliyinə münasibətdə tamam fərqliyəm. Bizim siyasi proseslər də mənim istədiyim səmtdə getmir. Gənclərə münasibətdə, gənclərin özlərinin fəaliyyətdə. Təəssüflər olsun ki, illərlə elə bir siyasi texnologlar işləyir. Azərbaycan siyasəti də dedikod üzərində fəaliyyətini davam etdirmək istəyir. O ona hücum edir, bu buna hücum edir. Eyni zamanda gənclər də o prosesə qoşurlar. Və mən bizim gəncliyi özümüzdən xeyli qabaqda görürəm. Bizim gəncliyin qabaqda olması üçün ilk növbədə öyrənmək lazımdır. Mən öz övladlarıma dediyimi eyni zamanda bizim gənclərimizə deyirəm ki, öyrənmək, oxumaq lazımdır. Yəni bizim gənclərimizin içərisində də var, xoş danışırlar. Amma bizim o Türkiyə dostlarımız demişəm də boş danışırlar. Xoş danışmaq olar, şirin-şirin danışmaq olar. Amma oxumaq lazımdır, ölkənin müxtəlif sahələri ilə bağlı fərqli bir model ortaya qoymaq üçün öyrənmək lazımdır və dünyada gedən proseslərə də nəzər yetirmək lazımdır. Gənclərimiz ilk növbədə dediyim kimi öyrənməlidir, vətəni sevməlidir, təşəbbüskar olmalıdır
heç nədən çəkinməməlidir. Fərqli səpkilərdə, mübahisələrdən, ondan sonra diskusiyalardan çəkinməməlidir. Ən əsası təşəbbüskar olmalıdır, bir də bilikli olmalıdır. Dünyanın hər yerində əvvəl kimi deyil ki, deyək ki, kimsə qılıncı götürdü, qalib gəldi, işğal elədi. Dünyanın hər yerində işğalçılıq siyasətdir, belə deyək, dırnaq içərisində. İqtisadiyyatla həyata keçirir, texnologiyayla həyata keçirir. Biz bir-birimizlə mübarizə aparırıq, bir-birimizlə rəqabət aparırıq. Azərbaycan gəncliyi də bir-birinə rəqabət aparır. Azərbaycan siyasiləri də bir-birinlə, iqtidar müxalifət də bir-birinlə rəqabət aparır. Sanki bir düşmənçilik səviyyəsində qaldı. Amma biz Azərbaycan dövləti olaraq, Azərbaycan vətəndaşı və gəncliyi olaraq bir dünyanın inkişaf eləmiş ölkələrlə rəqabət aparmalıyıq. Deyək ki, Almaniyada hansı vəziyyətdir, iqtisadi vəziyyət hansıdır, bu model, deyək ki, Almaniyada bu bilim modeli ölkəyə nə gətirdi, Koreyada, Yaponiyada bu texnoloji modeli ölkəyə nə gətirdi, bir başqa ölkədə, deyək Yunanıstanda, ondan sonra Hollandiyada bu kənd təsərrüfatı inkişafı ilə bağlı bu, götürülmüş bir model var, bu ölkəyə nə gətirdi, eyni zamanda bizim bu Azərbaycan kimi ölkələr ki, xam mal modelindən istifadə edib, bu ölkəyə nə gətirdi. Bunları öyrənməliyik, bunları inkişaf elətdirməliyik. Bu sahədə də dediyim kimi hamıdan öndə gənclik olmalı. Azərbaycan gəncliyi olmalı. Azərbaycan gəncliyi bu kommunist təfəkkürlü hakimiyyətdəki o bir komanda var. Onlardan fərqli yeni modellər, yeni təkliflər ortaya qoymalı. Eyni zamanda mübarizə üsulları da fərqli olmalı. Onlar bizdən daha deməli normal, daha progressiv metodlar irəli sürməlidir, təklif eləməlidir. Biz onlardan xeyir geri qalmalıyıq. Və onu da nəzərə alaq ki, biz deyək ki, hərəkətə qoşulanda hamımız cavanıq. İndi bizim də, misal üçün, mən orta yaşlı hesab olunuram. Məndən xeyir yaşlılar da var, nisbətən məndən cavanlar da var. Onun da təşəbbüskarlıq daha çoxdur. Əslində, baxanda bizim hərəkətdən sonra bir hökumət, yeni hakimiyyət quruldu. Onda da əksəriyyət cavanlarıdır. Düz səhvlər oldu, təbii bir şeydir. Ondan sonraki mərhələrdə də bu, deyək, bizim nəslində, bizdən əvvəlki olan nəslində xeyli səhvləri filanı var. Gənclik də iş görməlidir ki, gənclik də təşəbbüsdə bulunmalıdır ki, səhvlər də olsa, amma hər halda ölkəni irəli aparmaq üçün bir addımlar olsun. Mən gənclikdən onu gözləyirəm, təşəbbüskarlıq gözləyirəm, oxumaq, öyrənmək gözləyirəm, ölkəsinə, vətəninə, millətinə sahib olmağı gözləyirəm.